Hörmətli biznes sahibləri, hörmətli müştərilər, sizə obyekt təqdimat edirəm. Bu günləri bu gördüyünüz əlimdə olan sənəd tam qanuni kupçadır. Bu obyektlərin kupçasıdır. Bu obyekt komplo satılır. Əvvəldən qiymətini deyirəm, kupçasını göstərirəm. 1 milyon 600 min manat təklif olunur. Yerləşmə yeri Şamaxı mərkəzi Çuxuryur kəndinin mərkəzidir bax, ana yol. Mərhəmdən gələn kimi Çuxuryurda gələcəyində yolun sağında 20 sot qanuni kupçada 24 sot belə olan torpaq üzərində olan bu obyektlər. Burada nələr yoxdur? Mən sizi dəvət edeyim apteka. Birinci gəlir gətirən sahələri sizə təqdim edim. Sonra isə sklad, ofis otaqları, qaraj və s. Bura aptek zonasıdır. Dəyərli izləyicilər, aptekə aid olan bütün mebellər, təchizat, qurğular, kassa aparatı hamısı quraşdırılıb və dövlətdən lisenziya da alınıb. Sadəcə aptek setləri ya aptek işlətmək istəyən gəlsin, vursun dərmanlarını, malını vursun, işçisini qoysun, daha birisi xırdalamayım. Bunun yanında bərbər var, bərbərxana var. Gəlir gətirən bir sahə. Bu tərəfdə, yəni hamısı bir damın altındadır. Almarket zincir şəbəkəsi var burada. Böyük bir Almarketli fəaliyyət göstərir uzun müddətli. Onun yanında isə ət dükanı. Bəli, getdik. Necə? Yol boyu gəlir gətirən sahə düz yolun qırağında bundan ibarətdir dəyərli izləyicilər. İndi isə daxilisinə keçək. Ofis otağı və digər bir sadaladığım hissələrə birlikdə tamaşa eləyək. Bəli, skladlar, xaldin otaqları, bu hissədə yenə skladlar. İndi bu ticarət adamları məndən 100 dəfə yaxşı bilər. Adam öz sahəsi üzrə bilikli olur. Bura skladlardır, nə eləmək olar? Baxın, mühasibatlığın otağıdır məsələn, tam full təchizatdır, kompüter stol, stul. Burada yenə ambar otaqları var. Hazır obyektdir də. Burada mühafizə otağı var və burada müəllimin çox qəşəng bir otağı var dəyərli izləyicilərim. Yəni bura artıq rəhbərliyin bizi bura dəvət eləyən izləyicimizin ofis otağıdır. Bəli. Bunun yanında deyəm bir dənə içkilanatlarına baxım. Qiymətini bir dənə tanış olum deyəcəm. Qəşəng. Beluga. Özdə tükan belugası deyil, yəni şeydəndir. Bura isə idman yeridir, dəyərli izləyicilər. Yəni özəl vaxtlarda dincəlmək üçün də. Hamam və tualet bu bundan ibarətdir. Dəyərli izləyicilər, burada xəncər də var. Bunun bir arkada skladları da var, axı dedim əvvəldən. Düşə bir dənə onu da sizə göstərdim. Tam olsun. Bahalı çiyələkdən yeyə-yeyə bahalı reklam təqdim edirəm sizə, dəyərli izləyicilərim. Bura obyektlərin arxa tərəfidir artıq. Giriş qapısıdır ana yoldan. O Almarketin arxa qapılarıdır. Qarajlardır. Aksa generator sistemi var. Olduqca bahalı da bilirsiniz. Təmiri də yaxşıdır. Kondisionerləri var. Nümunə üçün mən sizə göstərdim qarajların birini. Obyektin bir yan hissəsi bundan ibarətdir, dəyərli izləyicilər. Burada da qapı, darvaza, dəmir sexi də eləmək olar. Mebel. Yəni bu gəlir gətirən bir obyektdir. Burada manipulyasiya eləməyim ki, bu qədərdir, o qədərdir. Ən kulturlusu özünüz yaxınlaşarsınız, maraqlı olsa sizə bu obyekt. Gəlir, qiymətini də deyər. Başqa bir şey qalmadı mənim sizə təqdim edəsi. 1 milyon 600 min manat salam verək ki, qiymətidir. Razılaşma olacaq. Çox sağ olun, var olun ki, izlədiniz.